Nərimanova daha böyük sevinç gətiririk. 10 aprel saat 16:00-da yeni və nəhəng mağazamızın musiqili, bol əyləncəli açılışına sən də gəl. Burada müsabiqələrdə iştirak edərək hədiyyələr qazan. Günün əsas qonağı isə hissdir. O da bu tədbirdə bizimlə birlikdə olacaq. Açılışa özəl nağd alışda 60%-ədək endirimlər. Hissəli alışda isə ilkin ödənişsiz. 24 ayədək faizsiz və komissiyasız fürsətlər də öz yerində. Görüş yerimizi unutma. Ünvanımız düz Metroparkla üzbəüz yerləşir. Ətraflı Ulduz 60-60 və ya kontakt.az.